Azərİşıq açıq tipli səhmdar cəmiyyəti mövcud və ya inşa ediləcək obyektlərin elektrik enerjisi ilə təminatının yaxşılaşdırılması istiqamətində mühüm tədbirlər görür. Bu məqsədlə Şamaxıda tədbir keçirilib. Sahibkarlar müraciətlərinin şəffaf və səmərəli idarə olunması məqsədi ilə Azərİşıq ASC tərəfindən elektron müraciətlərin idarə olunması sistemi yaradılıb. Bu sistem İqtisadiyyat Nazirliyi yanında Əmlak məsələləri üzrə Dövlət Xidməti, Ədliyyə Nazirliyi, Daxili İşlər Nazirliyi, Dövlət Vergi Xidməti və digər qurumlarla inteqrasiya olunduğu üçün Sahibkarın sənədlər toplusu üzərində gəzdirməsinə ehtiyac qalmır. Onlayn müraciətlərin sayında keçən ilə nisbətən cari dövrdə 50% artım müşahidə olunur. Müraciət zamanı coğrafi informasiya sistemi vasitəsilə güc mərkəzi ilə obyektin məsafəsi müəyyən edilir. 400 metr daxilində sahibkar qoşulma haqqına müvafiq olaraq 10 və 20 gün ərzində enerji təchizatı şəbəkəsinə qoşula bilər. Fəxr hissi ilə qeyd edə bilərik ki, ölkə başçısının müvafiq əmrinin əsasən Şuşa şəhəri 1 ay 7 gün müddətində ilkin mərhələdə elektrik enerjisi ilə təmin edildi. Şuşa şəhərinin baş planına uyğun olaraq hal-hazırda 6 ədəd 35 kilovoltluq yarım stansiya inşa edilir. İlkin mərhələdə Şuşa şəhərini elektrik enerjisi ilə təmin edən 35 kilovoltluq xətt bu gündə çox mühüm əhəmiyyət kəsb edir. İşğaldan azad olunmuş bəzi ətraf rayonlar və Bu ərazilərdə xidmət göstərən, tikinti quruculuq işləri aparan e, iri şirkətlər həmin bu 35 kilovoltluq xətt sayəsində qidalanır. Onu da qeyd edə bilərik ki, və e, bunu e, xüsusilə qeyd etmək istəyirəm ki, bizim üçün çox qürur verici hissdir ki, e, işğaldan azad edilmiş ərazilərimizdə, o cümlədən Şuşamızda sövlət dövlət əhəmiyyətli obyektlər o cümlədən sahibkarlığ subyektləri daxil olmaqla Azəşiq açıq səhmdar cəmiyyətinə ünvanlanmış 20-yə yaxın müraciət tam icra olunmuşdur.